Bilirəm kimisə məmur, oğru məmur. Dövlətin pulunu, büdcəni dağıdır, sökürür. Gelir sevgilisi ilə Antalya'da istirahat günü dincəlir, istirahat edir. Amma Azərbaycan xalqına bax. Azərbaycan xalqına. Yaxın bax. Gör millət cavan oğlan nə gündədir. Zibillikdə. Baxır. Zibillikdə yaşayır. Bələlərin də deyirəm məmurları ki, nöşbəl alçaldırsız bunları. Sən xalqın dövü bunlar. Bir alçaq alçalmalıdır. Bələ deyir məmur. Bu da sizin müstəqilliyiniz, bu da sizin demokratiyanız. Vallahi tüpürüm belə müstəqilliyə, belə demokratiyə. Sovetin vaxtında millət bu gündə dövdü. Hamı evində işində yatırdı.